bəzən öz dənizində dalğalanan səssiz ləpə, bəzən isə dağıdıcı tufan olan əziz xanımlar, hər vaxtınız xeyirli olsun. Biz xanım kimi kollektiv olaraq yenə də sizin qarşınızdayıq. Odur ki, diqqətiniz bizdə olsun. İnsan zəhmətkeş deyilsə, xoşbəxt ola bilməz. Axı, həyatda heç bir nailiyyət əldə edə bilməyən, heç bir istəyinə çata bilməyən insan necə xoşbəxt ola bilər? Düşünürəm ki, bugünkü qəhrəmanımız Xoşbəxt xanımdır. Çünki o güclüdür, uğurludur və ən əsası zəhmətkeşdir. Bugünkü qonağımız aparıcı jurnalist Sevinç Vaqif qızıdır. Sevinç Vaqif qızı 1976-cı ilin 8 sentyabrında Ağdamda doğulub. Uşaqlıq illərini 13 yaşadək Şuşada keçirib. Ali təhsilini Dövlət İdarəçilik Akademiyasında politoloq ixtisası üzrə alıb. 1993-1997-ci illərdə Azərbaycan Dövlət Radiosu ASTV xəbərlərdə çalışıb. 1997-2003-cü illərdə Space TV xəbərlərdə xüsusi müxbir kimi fəaliyyət göstərib. Sevinç xanım Azərbaycan Respublikasının Ukraynadakı səfirliyində pres ataşı kimi fəaliyyət göstərib. Daha sonra Anten 101 FM-də xəbər aparıcısı, APA TV-də xəbər aparıcısı və müxbir kimi çalışıb. Xəzər TV-də Xəzər Xəbərin redaktoru olub. Hazırda APA TV-də Social Verilişinin aparıcısıdır. Salam Sevinç xanım. Salam. Xoş gördük. Xoş gününüz olsun. Necəsiz? Yaxşı siz? Yaxşı olasın hər zaman. Biz də sizi görüb lab yaxşı Təşəkkür olduq. Təşəkkür eləyirəm qarşılıqlıdır. Sizlə söhbət edəndə bildim ki, çox rahat bir qonaqsız. Sizlə söhbət eləmək rahat olacaq. Sizi kəşf eləməyə belə deyək, heç bir mani olmayacaq. Bir saat ərzində bilmirəm sizi nə dərəcədə kəşf edəcəm. Məncə yaxşı olacaq. Sevinç xanım, ənənəvi bir sualım var. Bütün xanımların sualla başlayıram. Sevinç Vaqif qızı kimdir əslində? Hə, əslində ən çətini də budur ya, özünü anlatmaq. Bəli. Sevinç Vaqif qızı kimdir? Sevinç Vaqif qızı 1976-cı ildə Ağdamda anadan olub. Atası müəllim, anası müəllimədir. Ziyalı bir ailədə. İki qardaşım var, bacım yoxdur. Ailənin bir sevilən, sevgidən doğan və bugünə qədər də əzizləri, doğmaları tərəfindən kifayət qədər sevilən bir telejurnalist. Bəs daxili ailənizdə o xarakasiyyət məsələsi var da, özünüzü belə deyək, necə tanıyırsınız? Özümü yaxşı, yaxşı tanıyıram. İnsan özünü yaxşı tanımaz, bu necə böyük xoşbəxt? Hə, özümü çox yaxşı tanıyıram, ona görə də əslində, Bəlkə də bu, yaşını insana verdiyi təcrübədir ki, zamanla insan özünü tanıyır. Bəlkə də xarakterdən əsl irəli gələn bir məsələdir. Hərdən öz gənc dostlarıma, həmkarlarıma, yəni öz doğmalarıma da deyirəm ki, insan özünü tanıyanda əslində necə yaşamalıdır, onu bilir. Həyat prinsiplərini bilir də yəni. Özümü belə tanıyıram. Mən ailənin tək qız evladıyam. Amma buna baxmayaraq, evin böyük övladıyam və iki qardaşın bacısıyam. Bir-birimizə çox bağlıyıq ailədə, dostlarım da bilir. Atam rəhmətə gedib, təxminən 8 indi biz onsuz. Yəni, cismən aramızda olmasa da hər gün, hər saat, hər an andığımız, mənim ümumiyyətlə sabahımda, gündüzümdə, gecəmdə hər zaman atam var. İnanıram ki, qardaşlarımda da həmçinin. Ailənin tək övladı olduğuma görə bir az ərköyün. Çox küsəyə. Çox həssas. Birinci övlad, amma ərköyün övlad. Amma bütün bunlarla yanaşı, yaxşı dost, yaxşı həmkar, yaxşı ana və bəlkə də bunu anamdan soruşsaz, daha düzün o deyər, yaxşı övladmıyam? Bilmirəm, onu valideynim daha gözəl bilər. Anamız nə deyib? Soruşmursunuz heç onu anamızda. Hərdən anama deyirəm ki, mən övlad kimi özüm-özümdən razı deyiləm. O da deyir ki, heç vaxt o fikri özünə yaxın buraxma. Yəni, mən valideynlərim həddindən çox bizə bağlı və biz də valideynlərimizə bağlı olaraq böyümüşük. Nə bilim, onun düşüncələrindən, baxışından, sevgisindən, hər şeyindən bilirəm ki, o razıdır. Amma övlad olaraq mən özüm-özümdən razımıyam,
bu sualın 100% cavab verə bilmərəm. Sevinç xanım, düşünürəm ki, siz o qədər böyük sevgi var ki, ananıza qarşı və o qayğı ilə kifayətlənmirsiniz. Ona görə siz razı deyilsiniz. Bəlkə də, bəlkə də. Siz daha doğrusunu vurğuladınız. Çox bağlıyam. Mən valideynlərimi ümumiyyətlə çox bağlıyam. Bilirsiniz, burada necədir, naxam? Yəni, övlad var, valideyn onu sevir. Bütün övladlar sevgi ilə dünyaya gəlir. Bütün övladlar sevgi ilə böyüdür. Hamısına şamil edirəm. Yəni, qıymıram etməməyə. Bəli. Əslində, bilirəm ki, bəzən negatif hallar da olur, amma nə qədər çox diqqət görmüşəmsə, çalışıram ki, valideynimə o diqqəti göstərim. Aha. Amma bunu göstərə bilirəmmi, biraz orada özüm-özümə sual verirəm. Biraz vaxtdan, biraz işdən, biraz ailədən. Nə bacarsam çalışıram anamın yanında olur. Mənə elə gəlir ki, siz də bilirsiniz nə prinsipi var. O dilləri valideynin övlada etdiyi, o övladın daha doğrusu valideynə o borcu qaytara bilməz. Məncə sizdə bu prinsipdir ki, mən qaytarmalıyam. Sevgini sevgi ilə, xeyrxahlıq, qayğını qayğı ilə. Əslində borc kimi düşünmürəm. Yox, borc yox, sadəcə niyə anam mən eləsin ki, mən anamı eləməyim? Mən sizə belə bir söz deyim də, mən anamın hər aldığı nəfəsə görə Tanrıya minnətdarım. Yəni, mənim üçün ana budur, mənim üçün valideyn budur, mənim üçün onun yaşadığı hər gün sevgidir, hər gün sevincdir. Bütün problemlərimi onunla danışanda xatırlasam da, onun səsi ilə ovunuram, unuduram. Yəni, istər çətinliyim olsun həmin gün, istər hər hansı bir problemim olsun, istər biraz nasaz olum, ağrıyım, yəni, hamımıza bilirsiniz də, bu məxsusdur, insani hisslərdir. Yəni, o bir dəfə deyəndə ki, mama qurban, necəsən, hər şey qaydasındadır. Mənlə gəlir ki, mən endim. Yəni, mən o problemlərin hamısını yenmişəm və mən artıq irəli gedə bilərəm. Yəni, valideyn mənim üçün odur. Böyük övlad olsam da, ailənin böyük övladı olsam da, valideynlərimlə bahəm, həm də onların dostu olmuşam. Yəni, böyük övlad olmağın üstünlüyü də ondan ibarətdir ki, valideynlər sənə daha çox güvənir. Mən xarakterimi sizə dedim də, mən özümü tanıyıram. Belə deyin, İlham, əgər siz mənə çox etibar edirsinizsə, mən çalışıram ki, sizin o etibarınızı doğrulayım. Hətta daha da yüksək olun. Hətta daha da yaxşı olsun. Hətta siz deyəsiniz ki, nə yaxşı ki, mən sənə etibar etdim. Bax, budur. Özümü tanıdığım sevinç budur. Güvənli insansız. Onu dostlarım deyər. Onu dostlarım deyər, özüm haqqında deyə bilmərəm, amma bilirəm ki, heç kimi yarı yolda buraxmamışam. Aha, nə gözəl. Heç buraxmamışam. Heç bir zaman buraxmamışam və yəqin ki, alnıma yazılan ömür yazısı qədər də heç bir kimsəyə vəfasızlıq eləmərəm. Yəni, həyat prinsipimdə o yol. Sizin həyat kitabınızda o yoxdur. Yox, qətiyyəm. Uşaqlığınızı necə sevmisiniz? Çox. Mənim çox xoşbəxt uşaqlığım olub. Mən Qarabağda dünyaya göz açmışam, Ağdamda, Şuşada. Anam Şuşalıdır. Mən Qarabağda böyümüşəm. Azərbaycanın ən dilbər güşələrində uşaqlığım olub. Mənim çox xoşbəxt uşaqlığım olub desəm, bəlkə də inanmarsınız. Yəni, düşünüb dünənimə baxanda, təxminən 16-17 yaşıma qədər, sevgi, vətən, doğmalar, valideynlər, məndən kiçik qardaşlarım, məhəllə dostlarım. Yəni, uşaqlığımda heç vaxt mən neyiniyim, necə eləyim deməmişəm. Heç bir zaman olmadı. Yəni, mən 17 yaşıma qədər həyatın əksər burulğanlarından kənar, valideynləri tərəfindən çox sevilən, dərslərini yaxşı oxuyan, məktəbinin sevimlisi olan, sinif yoldaşlarının bəzən küsəyən, bəzən ərköyün, bəzən sevinçdir də, bugün küsüb sabah barışacaq dediyi bir qız olmuşam. Kinsizəm yəni. Kinsizəm də. Ola bilər ki, bir 10 dəqiqə küsə bilərəm, inciyə bilərəm. Əgər ciddi bir şey yoxsa, unuda da bilərəm. Dərhal unuda bilərəm. Yəni, ona qapanıq yaşayan deyiləm. Sevinç xanım, bu sizi narahat eləmir bu xarakterini, sizi pis vəziyyətdə qoymur. Bəzən edir, bəzən etmir. Çünki insan var ki, düşünürsən ki, sən böyüklük göstərib, burada onun etdiyi yanlışlığı, səhvi keçməlisən. Axı, yaşda var artıq. Bəli, bəli. Bəzən bağışladığım üçün özümü qınayıram. Əslində, sual versəniz ki, ən çox dalaşdığınız adam kimdir, deyərdim özüm. Mən özümlə çox dalaşıram. Özümü hər gün tərbiyə etməyə çalışıram. Özünüzdə qalib gəlirsiniz? Əlbəttə, iradəli adamım. Çox.
asıllığı olmayan adamım. Eğer dedimsə bu mənə lazım deyil, deməli düşündüm, qərar verdim və bu lazım deyil. Bunu sizin üz cizgilərinizdən də çox yaxşı bilmək olar. Çox sərt cizgiləriniz var. Amma sərt deyiləm. Demək ki, siz mehriban olduğunuz qədər də sərtsiz. Əslində, heç vaxt verdiyim sevginin cavabını gözləmirəm. Amma diqqətin və hürmətin cavabını gözləyirəm. Çünki bütün insanlar eyni cür sevə bilməzlər. Mən sizi mən sayağı sevirəm. Siz məni siz sayağı sevirsiniz. Sevgilər başqadır. Amma mən sizə dəyər verib hürmət edirəmsə, ən azı hürmətin qarşılığını gözləyirəm. Düşünürəm ki, vaxta qənaət də hürmətdir. Həmkara yaxşı örnək olmaq da hürmətdir. Yaxşı dost olmaq da sevgi ilə bahəm hürmətdir. Bəli. Yaxşı övlad hürmətin olmaq da. Hürmətin hamısı hürmətin hissələridir. Yəni onun o qarşılığını sözün əsl mənasında gözləyirəm. Görməyəndə inciyirəm, küsürəm. Bəzən qarşımdakı insanı bir-iki dəfə bu problemlərlə qarşılaşanda düşünürəm ki, keçsin, geçsin. O məndən kiçikdir və yaxud həm yaşadımdır və yaxud böyükdür deyib ovunuram, özümü ovuduram. Sonra görürəm ki, yox. Qarşımdakı insanın bəzən qabındakı odur. Ona görə mən uzaqlaşıram. Mən heç bir kimsəyə görə bugünə qədər dəyişmədim. Yəni, mən belə tərbiyə olmuşam. Mən bu tərbiyə üçün valideynlərimə minnətdaram. Və düşünürəm ki, mən niyə dəyişim ki? Əgər mən sevilirəmsə, mən sevirəmsə, mən çevrəmdəkilər mənə qarşı diqqətlidirsə, mənə qarşı sevgi göstərirlərsə, inanırlarsa, güvənirlərsə, mən bir-iki adama görə niyə dəyişmi? Elə belə qalsam yaxşı, qoy onlar dəyişsin. Yox, əgər dəyişmək istəmirlərsə, ayrılsınlar. Yəni, türklərin gözəl bir sözü var, deyir, incəldiyi yerdən kopsun. İnsan rahatlıq tapa bilər. Evdə, işdə, əzizlərinin əhatəsində. Qadın bəzən həzin bir musiqi. Bəzən də çox kəskin dalğalı olur. Ürəyimi susturub. Beynimi dinləyirəm. Sevinç Vaqif qızı. Sevinç xanım, niyə məhz jurnalist? Niyə məhz jurnalist? Mənim atam ixtisasca filoloqdur. Anam ibtidai sinif müəlliməsidir. Amma mənim anam heç işləməyib. Yəni, bir az işləyib. Biz körpə olarkən işləyib. Mənim atam ədəbiyyatçıdır. Və ədəbiyyatı çox sevirdi. Mən 11-ci sinifi bitirənə qədər elə bir yazar olub ki, onun əsərlərini, şeirlərini oxumayım. Jurnalistikaya gəlişim ədəbiyyata olan sevgimdən qaynaqlanmayıb, amma onun da öz rolu. Mən heç bir zaman jurnalist olmağı düşünməmişəm. Mən əslində həkim olmaq üçün oxumuşam. Arzularım həkim olmaq olub. Həkim olmaq üçün hətta orta məktəbin yuxarı sinifində kimya, fizika, biologiya fənləri üzrə biliklərimi daha gücləndirməyə özümə söz vermişdim. Elə də oldu. Mən 93-cü ildə orta məktəbi bitirdim. Həmin müəllim mən məktəbin 11-ci sinifində oxuyan müəllimim ki, məni tibb universitetinə hazırlaşdırmışdı, o dünyasını dəyişdi. Və bundan sonra Ağdam işğal olundu. Üst-üstə gəlmiş. Bütün ağrılarım, yəni 17 yaşında gəncin çəkəcəyi ağrılar nə idisə, mən onu o yaşda çox ağır yaşadım. Mən valideynlərimə dedim ki, yox, mən Xürrəm müəllimdən sonra tibb universitetinə daxil olmaq arzularımdan vaz keçdim. Demək ki, sizi həkim eləmək istəyən arzusu müəlliməniz idi? Müəllimim idi sözün əsl mənasında. Yəni o qədər ki, mən müəllimimi sevirdim, onu bütün Ağdam sevirdi. Əsl müəllim idi. Onu bu günləri mənim həm yaşıdlarım da deyə bilər, məndən yaşca böyük, mənim həm yerlilərim də deyə bilər, mənim yaxşı söz nəsil mənasında ellilərim də təsdiq eləyə bilər. Mən Xürrəm müəllimdən sonra tibb universitetini istəmədim, küsdüm. Yəni, peşman deyilsiniz? Yox, qətiyyən, qətiyyən peşman deyiləm, amma küsmək var da. Sonra biz Bakıya gəldik, məcburi köçkün həyatı başladı və mən test imtihanıydı. Test Azərbaycanda yeni tətbiq olunan imtihan üsuluydu və biz onların ilklərindən sayılırıq. Mən təsadüfən, sırf təsadüf nəticəsində
çox qəribə səslənəcək bəlkə də bu fikrim və ilk dəfədir ki, bunu sizlə bölüşürəm. Aha. Mən görməm çox zəifdir, ha, uşaqlıqdan bu belədir. Biz göz xəstəlikləri institutuna gedirdik. Hazır ki, Baksovet İçəri Şəhər metro stansiyasının ətrafındaydı əvvəl göz xəstəlikləri institutunun əsas binası. Oradan keçəndə gördüm ki, yol üstündə yazılıb Politologiya İnstitutu. Aha. Mənim üçün o qədər maraqlı oldu bu. Dedim, görəsən politologiya, sosiologiya, elm kimi hansı elmdir, nə elmdir? Yəni, yeni fənlər, yeni ixtisaslar, testin yeniliyi, yəni bütün bunlar bizim gənclik illərimizə təsadüf eləyən ilklər idi. Aha. Anam mənə dedi ki, qızım, bir gəl instituta girək, maraqlanaq da, bu nə institutdur? Test həm də bir görək nədir, yəni ilk də axı biz bilmirik, tətbiq olunur. Hamı deyir ki, biz məndən əvvəl imtihan verənlər, suallar yazılır, əgər cavabları bilirsənsə dərhal yazırsan, təsəvvür, yeni bir şey. Aha. Və mən yol üstü həmin institutda, xəstəxanaya gedəndəki şəxsiyyət vəsiqəmi özünə apardım, şəxsiyyət vəsiqəmi verdim. Dedim ki, mən imtihanlarda iştirak etmək istəyirəm. Aha. İmtihanın günü bəlli oldu, saati bəlli oldu. Mən gəldim, imtihan verdim və qəbul oldum. Təsəvvürünüzə gətirin, heç ağlımın ucundan belə keçməzdi ki, həkim olmaq istəyən Sevinç ixtisasca politoloq ola bilər. İnstitutun birinci kursunda oxuyurduq. Jurnalistikaya gəlişim belə başlayıb. Aha. Tələbə yoldaşlarımdan birinin atası Azərbaycan Dövlət Televiziyasının kino studiyasında işləyirdi. Və atası orada işlədiyindən oğlunu da öz yanına işə götürmüşdü. İndi hazırda həmin tələbə yoldaşım Hollandiyada yaşayır. Və orada da çox Azərbaycanın tanıtımında, ölkəmizin dünya çapında tanınmasında kifayət qədər iş görən dəyərli Azərbaycanlılardandır. Tələbə yoldaşım mənə dedi ki, bəs bilirsən necədir Seva? Televiziyada, radioda səs müsabiqəsi keçirilir. Yəni, yaxşı səsi olanlar müsabiqədən keçirsə, radio aparıcı olurlar. Aha. Sən də istəmərsən radioda işləmək. Təsəvvürünüzə gətirirsiniz. Rayondan gəlmişəm. Atam ədəbiyyatçıdır, anam müəllimədir, anam heç evdən bayra çıxmayıb. Radio mənim üçün qapalı bir qutu, qapalı bir aləm. Arzularımda belə olmayıb ki, yəni mən haçansa aparıcı ola bilərəm də. Yəni, mənim televiziya arzularımda belə olmayıb. Aha. Dedim ki, bilmirəm, evdə məsləhətləşim. Ağla gəlməyə başa gələr. Ağla gəlməyə başa gələr söz nəsil mənasında sözünüzün müvvəti. Mən gəldim evdə əvvəl anama, sonra atama dedim ki, papa, bəs qrup yoldaşım məni dəvət eləyir ki, radioda, Azərbaycan Dövlət Radiosunda keçiriləcək səs müsabiqəsinə qatılım, səsimi yoxlasınlar, əgər hər şey yaxşı olsa, mən qalım orada işləyim. Bir anlıq belə dayandı, dedi ki, sən, radio, qızım, nə bilim, biraz sənə çətin olar, tələbəsən, yəqin ki, orada işləmək lazımdır, sən də oxuyursan, bunu dərslərinlə necə çatdıra bilərsən. Amma anam dedi ki, qızım, bu mənim arzumdur. Dedim ki, necə yəni sənin arzumdur da? Axı, sən bilirdin mən həkim olmaqsın? Dedi ki, yox, mən istəyirəm səni hamı tanısın. Qoy səni hamı tanısın, get müsabiqəyə qatıl, bəlkə televiziyada da işləyərsən. Mən əslində radioya gəldim, anamın arzularının dalınca. Gəldim, müsabiqədən keçdim, dəstək aldım, sağ olsunlar. Çox dəyərli Azərbaycan Dövlət Televiziyasının və radiosunun diktorları tərəfindən səsim bəyənildi. Dedilər ki, bu səs qalsın. Mən radioda qaldım. Təxminən bir neçə il radioda işləyəndən sonra televiziya rəhbərliyi mənim səsimi radiodan eşidib. Aha, televiziya çağırır. Televiziya dəvət elədilər ki, o səs yaxşı xəbər səsidir. Gəlsin televiziyada efirə gedən süjetlərin səsini oxusun, yəni səsləndirsin. Aha. Beləliklə düşdüm sehirli aləmə, radiodan televiziyaya. Aha. Bağlılıq, sevgi, radioda bugün adını çox qürurla duyduğum müəllimlərim var. İldos Bayram var, Bəxtiyar müəllim var, ondan sonra Qara müəllim vardı, Tilman Qarayev hazırda da var və yaşayır, Bəxtiyar Bəxtiyarov var hazırda, radioda səhər proqramlarının başında atırdı. Onların, nə bilim, o yaxşı təqdimatı ilə mən televiziyaya getdim.
Xeyir duası ilə. Xeyir duası, yaxşı təqdimatı. Bilirsiniz ki, hər şey təqdimatdan da asılıdır. Dedilər, yaxşı qızdır, çalışqan qızdır, yaxşı səsi var, temri gözəldir. Səsi təmizdir, xəbər səsidir. Belə bəyəndilər, mən televiziya gəldim xəbərlərə. Aha. Əvvəlcə həftə proqramından başladım, Azərbaycan Dövlət Televiziyasının xəbərlər proqramında. Xəbər sujetlərinin yox, həftəlik həftə verilişinin sujetlərinin hazırlanmasında və səsləndirilməsində iştirak elədim. Hı-hı. Və televiziyada ilk addımlarımı həftə verilişindən başlamışam. O vaxt ictimai-siyasi proqram idi, həftənin bazar günü efirə çıxırdı. Və o sujetdə mənim üzüm göründü, səsim eşidildi. Radiodan ayrıldım, televiziyaya gəldim. Aha. Yəni, jurnalistikaya gəlişim düşünülərək atdığım addım deyil. Anamın arzusu, tələbə yoldaşlarımın dəstəyi və bir də Tanrının verdiyi yəqin ki, səs. Sevinç xanım, onda ananızın arzusu sizin arzunuza çevirdi də? Bəli, mən onun arzularının ardından getdim. Amma bugün də tibb universitetinin qarşısından keçəndə deyirəm ki, kaş ikinci ixtisasında həkim olardı. Amma keç çünki mən sevirəm, yardımsevərlik deyilən bir xüsusiyyət var mənim xarakterimdə. Mən çox sevirəm, yəni arzularımda var o. Bəlkə qızlarımdan biri oldu, deyə bilmərəm, amma nə bilim, mən televiziyanı sevdim, mən peşəmi sevdim və mən mənə etibar edən, bayaq dediyim kimi, mənə dəyər verən müəllimlərimin etimadını doğrultmaq üçün çalışıram. Heç vaxt özümə mütəxəssis demirəm. Deyirəm ki, sizin bir sevinciniz var da, çalışqan sevinc, bəs sevinc Vaqif qızı. Və bu sizi daha da məsuliyyətli edir. Əgər siz etimad özünüzdən göstərilirsə, Nina xanım, deməli etimad olan yerdə, etibar olan yerdə, güvən olan yerdə sən bir növ öz məsuliyyətini dərk etməlisən, sənə etibar eləyirlər. Sən hansısa televiziyanın üzüsən, sən hansısa televiziyanın təmsilçisisən, sən həm də yaxşı mənada ictimai insansan, səni tanıyırlar. Bəli, əlbəttə. Sən çalışqan olmalısan, bu sənin borcundur və bu sənin işindir. Ən gözəli, sən bu işi sevirsən. Aha. Və mən sevdiyim yerdə, sevdiyim işdə, sevdiyim sənətdə olduğum üçün xoşbəxtim. Çox xoşbəxtim. Elə mən çox qəlbədir ki, hətta sizi elə təqdim elədim təqdimatda, xoşbəxt bir xanım. Bax, belə də təqdim elədim Sevinç xanım. Hə, sevirəm. İşimi sevdiyim üçün bilirsiniz necədir? Siz gəncsiniz. Yolunuz bundan sonra daha uğurlu olsun. Və görəcəksiniz, bir yerdə bir bu qədər uzun müddət yalnız sevgi ilə qala bilərsin. Bəli, bəli. Təxminən 24 ildir mən efir ekran aləmindən kənara çıxmamışam. Radio, televiziya, televiziya, radio, radio, televiziya. Yəni, bu mənim artıq həyat tərzimdir, bu mənim artıq, televiziya mənim artıq ikinci evimdir, ailəmdir. Hansı telekanalda çalışmışamsa, mən elə yanaşmışam, mənə də elə yanaşıblar. Yəni, evdən çıxıb evə gəlmişsiniz? Evdən çıxıb evə gedirəm. Hazırda da elədir. 5 il bundan öncə də belə olub, 10 il bundan öncə də belə olub, 20 il bundan öncə də elə olub. İnşallah ki, bundan sonra da elə olar. İnşallah, arzuluyuram ki, hamımız üçün belə olsun. Yəni, kollektivdə doğmalıq varsa, kollektivdə sevgi varsa, deməli, orada iş də var. Bəli. Sevgidən doğan işdən gözəl heç nə ola bilməz. Bilirsiniz də, siz də xanımsız, deyirlər ki, hansı yeməyə sevgi ilə hazırlayırsansa, onun dadı bir başqa olur. Bir də var, tələsə-tələsə nəyəsə hazırlayırsansa, sadəcə yemək üçün hazırlayırsan. Bəli. Yəni, mən işimə ürəyimi vermişəm. Ürək olan yerdə də hər şey gözəl olur. Ürək olan yerdə başqa heç sözümə ehtiyac yoxdur. Məncə də ehtiyac yox. Çox cəsarətli xanımsınız. Bax, bu cəsarət hardan gəlir sizə? Bu, ailənizin verdiyi tərbiyənin bir hissəsidir, yoxsa sadəcə zaman keçirici o cəsarəti özünüzdə tapmışsınız? Təşəkkür eləyirəm diqqətiniz üçün və dəyəriniz üçün. Kənardan belə deyirlər, cəsarətli görünürsən. Bəli, güclü. Sən hər şeyin öhdəsindən gələcəksən, belə deyiblər. Aha. Belə deyirlər və elə gəlir ki, inşallah, yenə deyirəm, yaşayacağımız ömür boydakı bu bu hissləri heç kimdə itməz və belə də deyərlər. Aha. Ailədən gələn tərbiyədir, aha, güvəndən gələn tərbiyədir.
Və insanın özünün özünə verdiyi tərbiyədir. Mən yıxılanda heç vaxt ağlamamışam. Qalxmışam və davam eləmişəm. Aha. Və bugünə qədər də yıxılıram, qalxıram, davam edirəm. Və güclü insanlar uğur qazanan insanlar deyil, yıxılanda qalxa bilənlər. Hə, yıxılıram və qalxıram, davam edirəm. Aha. Baxmayaraq ki, bərk dəyirəm, bəzən çox möhkəm yerə çırpılıram, bəzən sözün yaxşı mənasında sadəcə büdürüyürəm. Mənə həyat dərs verə-verə cəsarət də verib. Belə deyək. Həm də zamanla da onu belə deyək. O cəsarəti təkmilləşdirmişsiniz. İnsanın mühiti, qarşılaşdığı çətinliklər, həyat problemlər, acılar, ağrılar, vətənsizlik. Bunların hamısı insanı zamanla dəyişir. Yəni, sən 18 yaşındakı sevinç deyilsən. Sən 28-dəki də sevinç deyilsən və sən bugün 43-ünü bitirib 44-ün içində olan sevinçsən. Zaman, keçdiyin həyat yolu, qarşılaşdığın çətinlik və problemlər, eləcə də hətta o həyatında yaşadığın uğurlar, xoşbəxtliklər anda olsa səni formalaşdırır. Və cəsarətli kimi görünürəmsə, cəsarətliyəm sənə xoşbəxt mənə. Və Sevinç xanım, mən danışanda istəyirəm, siz yaşınızı da gizlətmirsiniz. Yox, niyə gizlədim ki? Yaşınızı gizlətmirsiniz. Və 40 yaşı keçmişsiniz. Bəli. O, deyilər 40 yaşda qadın yenidən elə bir həyata başlayır. Mən sizə belə bir söz deyim. Mənim ikinci qızım, mənim 34 yaşımda dünyaya gəlib. Aha. Bu, mənim özümün özümə hədiyyəm olub. Yəni, mən düşünmüşəm ki, ikinci övladım 34-də olsun. Və mənim bugün həyatımda əgər bu qədər pozitivliyim varsa, bu qədər cəsarətli görünürəmsə, hər şeyə rağmen gülməyi bacarıramsa, mən onun üçün ailinə borçluyam. İndi ailinin 9 yaşı var. Uşaqların insana verdiyi bir gözəl enerji var. Ondan aldığım enerji, ondan aldığım sevgi məni elə 34-dən sonra dəyişib. O ki, qaldı 40-dan sonra dəyişməyə. İnsan yaşının üzərinə yaş gəldikcə həyata daha çox bağlı olur. Həyatın yəni, daha çox qədrini bilir. Bəli, qədrini bilir, həyata bağlı olur. Hər şeyə görə küsmək adətlərini yığışdırır, gözləntilərini azaldır. Və bu, səni daha cəsarətli, həyatsevər olmağa bağlayır. Yəni, insanlardan heç nə gözləmir artıq. Yəni, gözləntilər bilir ki, bilirsiniz necədir? Müxtəlif talihlər var, müxtəlif insanlar olduğu kimi. İnsan var onun üçün, yaxşı bir söz var, edir, ağzında qızıl qaş doğulur. İnsan da var, bir ömür o qızıl qaşığı axtarır. Yəni, qızıl qaşığı axtaranlar həyatı daha çox dərk edir, həyata daha çox bağlı olur. Hər büdürəyəndə özü qalxmağa adət edir və çalışır ki, hər işinin arxasınca elə özü getsə daha yaxşıdır. Taxmısınız o qızıl? Qaşığı? Yox, hələ axtarım. Sevinç xanım, deyilər, hər kəsin həyatı ürəyinin rəngində olar. Və o daxili aləminizin rəngi, ürəyinizin rəngi hansı rəngdədir və yaxud hansı rənglərdən doğur? Dünyanın hansı rəngi varsa, o rəngdə görə bilərsiniz ürəyimi. Çünki əhvaldan asılıdır. Bir də yaşın insana öyrətdiyi bir şey var, Nina xan. Bu, əhval adamı olursun. Yəni, həm söhbətindən asılıdır. Elə həm söhbətin var ki, onu görəndə sənin ürəyinin rəngi çox gözəl çəhrayı bir rəng alır. Elə bir insan var ki, onunla qarşılaşırsan, düşünürsən ki, onun yanında olmalısan, o vaxt başqa bir ürəyindən başqa bir cizgi keçir, başqa bir rəng keçir. Hər hansısa bir qayğı ilə qarşılaşanda o vaxt başqa cür olursan. Amma sizə tam səmimi bir etiraf edeyim. Mən ürəyimi sevirəm. Mən sevinci sevmirəm. Mən ürəyimi sevirəm. İnanın, tam səmimiyyətim mən deyirəm. Bağışlayan da odur, küsüb barışan da odur, böyük də odur, ağlayan da odur. Hər halda o məndən daha güclüdür. Hər şey keçmişdə qalır, amma heç bir şey keçmir. Yəni, keçmişin keçmiş olması üçün zamanın keçməsi kifayət edir. Yox, hər şey keçmişdə qalmış. Deyiləm, o fikirlə razı deyiləm. Hər şey keçmişdə necə qala bilər? Sadəcə sən keçmişinə dəyər verirsənsə, onu saxlayırsan.
keçmişinə dəyər verməlisən ki, on addım irəli getməyi bacarasın. Aha. Sən silməklə bitməz. Bəli. Zaten yaşanmışdır. Ona görəm heç bir şey keçmir amma. Keçmir, keçmir. Aha. Sən dəyərlisən. Dünənimdə varsan, sən mənim dünənim üçün dəyərlisən. Aha. Əgər qarşımda sabah bir başqa olacaqsa, bir həyat tərzi, yeni bir insan, yeni bir kollektiv, yeni bir ətraf, həyatın başqa bir izləri, başqa bir çətinlikləri, başqa bir xoşbəxtlikləri, yəni nə olacaqsa, o da sənin gələcəyindir. Aha. Yox, keçmir. Əslində, keçmiş sənin sabaha daha yaxşı, daha inamlı addımlamağın üçün hər gün yadında olmalıdır. Keçmişlə yaşamamalısın. Aha. Amma yadından da çıxarmamalısın. Mən bunu dünən elədim, niyə elədim? Bilirsiniz necədir? Peşmançılıq heç nəyi düzəltmir. Bəli. İrəli baxıb getmək lazımdır. Bəli. İnandırım sizi heç nəyi düzəltmir. Bax, mən sizə tam səmimiyyətimdən, həmkar səmimiyyəti ilə deyirəm sizə. Mənim əlimdən düşdü, sındı. Aha. Zaten geri qayıtmayacaq. Niyə əziyyət verim gözümə? Yəni, düşdü və sındı. Sındığını unutma ki, bu an möhkəm külək, büdrəmə, nəsə sənin əlindən çox sevimli bir şey aldı və cilik-cilik elədi. Amma sən ondan yaşaya bilmərsən. İrəli getməlisən ki, əlində olan bir də sınmasın. Onda keçmişinizə çox bağlı insan deyilsiniz. Keçmişimə sadəcə çox bağlı insan... Sadəcə arada dönüb baxırsınız, belə deyək. Deyirəm deyəndə ki, unutmuram. Mən dünənimdə olanları necə unuda bilərəm? Amma hər şeyə görə peşman olmağı da sevmirəm. Bəli. Yaşandı, bitdi. Nəticəsi mənfi və müsbət olmasından asılı olmayaraq. Mən bunu yaşamışamsa. Düzdür mü? Bəli. Gözləntilərim doğrulub və yaxud doğrulmuyub. Mən bunu yaşamışamsa, bu ömrü bura qədər yaşamışamsa, deməli, hədər yaşamamışam da. Bəli. Fədakarsız. Elə deyirlər. Deyirlər. Elə deyirlər. Çox fədakarsız. Amma fədakar xanımlar öz həyatlarını yaşamırlar. Yox, niyə mən öz həyatımı da yaşayıram? Deyil o. Baxır insana, baxır yanaşmaya. Nə bilim, fədakaram deyə bilmərəm, əksər əzizlərim, dostlarım, mənim elə dostlarım var ki, artıq onlar dost deyil, onlar əzizdirlər. Onlar deyir ki, fədakarsan, onlar deyir ki, bəzən bir yerdə özünə durdu, zaten öz problemlərin var, qayğıların bəli, var, bəli. Bunların öhdəsindən gəlməyə çalış. Amma o xarakterdir, Nina xanım. Yəni, dəyişmək olmur. Dəyişmək olmur ki. Sən hətta mübarizə aparsan belə, insan mübarizə aparır ki, bəlkə biraz özünü də düşünsün də, yəni ətrafı o qədər düşünməsin, özü ön planda olsun da, Sevinç xanım. Amma xarakter dəyişmir və başa düşürsən ki, yox, lazım deyil, cəhd eləmə. Yox, dəyişmir, xarakter dəyişmir. Beləsənsə, beləsən, valla dəyişmir. Biraz özünü təlqin edirsən, tərbiyə edirsən, nələrdənsə... O da çox az çəkir də. O da biraz da, biraz çəkilirsən, amma sonra nə bilim, həyatda da davam edirsən. Necə dəyişə bilərsiniz, Zeynəb xanım? Necə dəyişə bilərsiniz? Necə dəyişə bilərsiniz? Təbii ki, bura qədər gəlmişik. Aha. Bura qədər çalışmışıq ki, əgər əlimizdən gəlirsə, bunu kiminsə üçün edək. Mənim həyat prinsipim bilirsiniz nədir? Aha. Mən elə bir şey hazırlamışım ki, həyat şuarımız. Əgər yaxşılıq edə bilmirsənsə, pislik et. Eləmə. Və mən belə yaşayacam. Aha. Yəqin ki, belə yaşayıram, belə də davam edəcəm. Bacaracam. Əgər gücüm yetəcəksə, zaman imkan verəcəksə, mən çalışacam ki, faydalı olum. Yox, əgər bacarmayacamsa, heç bir damla belə ziyan gəlməsini istəmir. Aha. İstəmir. Mənə görə heç kim ziyan görməsin. Qətiyyəm. Özünü tapa bilməyənlər. Yarımçıq olurlar. Ömür qatarım. Hələ qarşıdadır. İnsan olduğunuzu xatırlayın. Hər zaman. Sevinç Vaqif qızı. Hər kəs həyata öz rolunu oynamağa gəlir. Sizin rolunuzu tutmağa çalışan insanlar olub? Yox, yolumu tutmağa çalışan olub, amma yerim üçün arada mübarizə də aparılır. Olur. Olur da qısqançlıqlar olur, bilirsinizmi? Əgər haradasa sənə qısqançlıq varsa ki, aha. Bilirsiniz ki, bu desəm ki, qısqançlıqlar yoxdur, yalan demiş olaram, mən səmimiyyəti sevirəm. Aha. Qısqançlıqlar da var, hətta bəzən yıxılmağımı gözləyənlər də olub, bəzən mən bunu etsəm
bəlkə ona bir pislik etmiş olaram deyib hazırlaşanlar da olub, qarşılaşmışam. Yəni, həyatım onlardan xali deyil. Var belə adamlar, rolumu oynaya bilməzlər. Bilirsiniz necədir? Bu həyatda hər kəsin öz yerişi var. Mən istəsəm belə sizin yerişinizi yeriyə bilmək. Başqasının yerişini yeriməyə hazırlaşan adam öz yerişini unudur. Özündən imtina edir. Öz yerişini yeriyəsən gərək. Və əgər sən öz yerişini yeriyirsənsə, sən zamanla sənə qısqançılıq edən insanlara sübut eləyirsən ki, ola bilər ki, sən müvəqqət olaraq mənim yerimdə olasın. Amma sən sevinc ola bilmərsən. Adınızı necə həyatınızda tez-tez yaşayırsınız? O sevinç hislərini. O qədər də yox. Yox? Yox. O qədər də yox. Adın insan həyatına təsir olur. Mənim adımı nənəm qoyub. Mən onun ilk nəvəsi olmuşam. Nə bilim, bəzən deyirlər, o sevincilə kədəri eyni tutsan və yaxud tərəzinin bir gözünə qoysan, hansı sən də daha çəkicə, daha üstün, daha aşağı ola bilər. Mən heç vaxt tərəzinin bir gözündə sevincin daha yuxarıda olduğunu görməmişim. Eyni bərabər də olur. Yəni, sevinə də bilərəm, kədərlənə də bilərəm. Həyat sevindirən kimi, həm də kədərlənir. Həmin dəqiqədə olmasa görürsən ki, nəsə bir şey olur. Balanslaşır. Yəni, biri-birindən nə çoxdur, nə azdır. Amma adımı sevirəm. Adınızı sevirsiniz. Adımı sevirəm. Amma, Sevinç xanım, bax, deyirəm, adınızın həyatınıza təsiri. Amma özünü sevinç bəxş edirsiniz də insanlara, bizdir mi? Nə bilim, varlığımdan sevinənlər varsa, onları sevirəm. Sizə bu cür təsir edib ki, siz özünüz daha çox sevinç insanlara bəxş edirsiniz. Nə bilim, deyirlər ki, mənə çox istəyirlər də. İnanıram. Bəs həyatınızın dadını qaçıran insanları həyatınızdan necə çıxarırsınız? Hə, bu sualınızda sevdim. Təxminən son 5 ildə belə yaşayıram. Mən axı sizə dedim, mən özümü hər gün tərbiyə eləyirəm. Əgər bir insanın, yəni qarşımdakı bir insanla biz heç cürə anlaşa bilmiriksə, nə dost olaraq, nə yoldaş olaraq, nə həmkar olaraq, mən onu özüm üçün yaşayan cisim görmürəm. Necə uzaqlaşdırırsınız bəs? Uzaqlaşdırmıram ki, mən onu özüm üçün ölü bilirəm. Yəni, yalnız bu insan da gəlsin, üçün... bir yoxdur. Yox kimi. Bəli. Gözə görünməz kimi. Bəli, bilirsin necə də, o mən... İnsan ailəsini özü seçir, düzdür mü? Bəli. Valideynlərimizi biz seçmirik, amma ailəmizi özümüz seçirik də. Amma ətrafı ki, özümüz seçmirik, bizim ətraf aləmlə əhatə edək də, düzdür mü? Bizim qarşılaşdığımız yaxşı da var, pis də var, gözəl də var, dəyanətli dostlarımız da var, yaxşı qonşularımız da var, nə bilim, yaxşı məhəllə insanlarımız da var, düzdür? Bəli, bəli. Amma bəzən bunların içərisində təbii ki, olmalıdır da. Yəni, necə ola bilər ki, hər şey insanın həyatında yaxşı olsun və bütün əhatəsi müsbət olsun? Yox, belə deyil. Həmin insanı, əgər bir insanla mənim xarakterim, xasiyyətim, sözüm, söhbətim tutmursa və bunun sonu yaxşı nəticələnməyəcəksə, mən o insanı yox bilirəm. Varlığını yox bilirəm. Anlayırsınız, bilirsin necə rahat olur insana onda yaşamaq. Yəni, ona dəymirəm, toxunmuram, incitmirəm. Ümumiyyətlə, sərt göründüyümə baxmayın, uşaq kimiyəm. Yəni, kimsə ağlasa, mən onunla ağlaya bilərəm. Mən heç vaxt yanımda kiminsə danlanmasını, hətta orta məktəbdə oxuyandan belə sevməmişəm. Mənim yanımda kimisə danlayanda, mən onunla vahim kövrəli bağlaya bilərəm. Çox kövrəy adamam, həddindən çox kövrəy adamam. Yəni, o kənardan görünən sevinç deyil. Yəni. Amma o insanı içimdə ağrıyaraq yox bilirəm. Demirəm ki, ağrımıram. Bəzən 2-3 çox yaxın rəfiqəm olub ki, onlardan özümə qarşı sözün əsl mənasında onlara verdiyim sevgini, hörməti, istəyi görməmişəm. Onlardan ayrılmaq mənim üçün bilirsin necə çətin olub, çox çətin olub. Amma mən onun varlığını yox bilirəm, əziyyət çəkirəm. Amma başqa cür də mümkün deyil. Axı, biz bu dünyaya dalaşmaq üçün, bir-birimizin xətrinə dəymək üçün, incitmək üçün gəlməmişik. Deməli, siz üzdə onları silməsiniz, içinizdə yox. Yox. Elə ən pis də o içərdə silməmək. Yox, yox. Mən deyim ki, onları xatırlayıram, kövrəlirəm, ağlayıram, yox, sadəcə yox bilirəm. Amma əziyyət çəkirsiniz. Amma illərim var axı.
Onlara sevgi vermişəm, əlbəttə, bax, bayaq mən sizə nəyi dedim? Dedim, insan keçmişinə dəyər verəndə onu silə bilməz. Bəli. Onlara bağlı da yaşamıram, onları silmirəm də. Yəni, anladınız mənim? Özünü istəmirsiniz də, siləsiz, bir də başa düşdüm. Siz silmək deyəndə nəyə nəzərdə tutursunuz? Yox etmək. Yox, elə bir keç, elə şeylər olmuyor. Yox, onu eləyə bilmərəm. Ona gücüm çatmaz. O necə montajı olaraq kəsib götürür kadrları? Yox, onu edə bilmərəm. Bir insanı özüm üçün sadəcə neytrallaşdırıram bu qədər. Aha. Bəs olun. Yəni, mən deyə bilmərəm, onu mən düşünmürəm ki, mənə hər daş atana mən də daş atmalıyam. Mən düşünürəm ki, zaman daşını atacaq. Da, atır da. Qaytaracaq, bəli. Bəli. Gedərkən necə bütün körpüləri yandırırsınız? Yox, yoxsa çox səssiz gedirəm. Nəyisə, sağ. O qədər səssiz gedirəm ki, inandırım sizi. İnanıram, çünki mən özüm də səssiz gedirəm. Mən çox səssiz gedirəm, çox səssiz. Amma o səssizlik də böyük bir tufan olur. Amma səsli küylü adamım, təhliyi sevmərəm. Hətta mən işə gələn uşaqlar deyir ki, gülüşündən, səsindən bildik ki, sən gəlmişsən. Nə, nəsi işarə verirsə, gəlməmişdən, qabaq ki, mən gəlirəm. Səsli küylü adamım, ondan sonra nə bilim. Gəncləri çox sevirəm. Məsələn, adətən adam özü yaşın üzərinə yaş gəldikcə gəncliyi biraz qısqanıraq. Yox, mən gənc qızlardan, qəşəng qızlardan belə həmişə deyirəm ki, ayda nə gözəl qız gəlib bizim kollektivimizə. Məsələn, belə xarakterlərim var. Özümdə çox zövq alıram. Məsələn, uğurlu gəncləri sevirəm. Öz övladlarım kimi qəbul elədiyim gənclər var. Öz övladım kimi dəyər verdiyim gənclər var. Öz dostlarımın övladlarını övladım qədər sevirəm. Yəni, mən düşünürəm ki, yaxşı bizimdir də, niyə olmasın? Aha. Qoy olsun, bizim yaxşılarımız çox olsun. Bəli. Ətrafda o qədər yaxşı olsun ki, pislərin sayı azalsın və pis baxsın ki, yaxşıların sayı çoxdur. O da yaxşı özünü olsun. Tərbiyə etsin və yaxşı olsun. İnsanın hər şey öz əlindədir. Hər kəs pis olmaq üçün doğulmur. Bəli. Özünüzdən başqa, o insanlar deyir, özümdən başqa heç kimə güvənmirəm. Sizdə də elədir vəziyyət? Yox, qətiyyən. Mənim güvəndiyim insanlar var. Aha. Niyə ki? Ailəm var, dostlarım var, mənim nəfəsim qədər, canım qədər əziz olan qardaşlarım var. Nə danışırsınız siz? Onlar mənim güvəncimdir, onlar mənim qanadımdır, onlar mənim hər şeyimdir. Övladlarımın yaxşılığına, gələcəyinə güvənirəm. Mən çox gözəl övlad tərbiyə eləmişəm, çox yaxşı insandılar olar. Ananızın sizə etdiyi tərbiyə metodunu istifadə eləmişsiniz övladlarınızda, yoxsa? Mən biraz daha sərbəst. Daha sərbəst. Sərbəstlik tanımışam onlara, amma mən onları tanımayım. Zaman daha başqadır. Bəli. Bir də sıxmaqla tərbiyə olmaz. Amma Sevinç xan, bax, bu fikrinə mən çox rastlaşmışam ki, mən valideynlərim kimi olmayacağım, daha sərbəst edəcəm. Amma baxın. Bəlkə valideynlərimiz daha düzgün edir. Çünki biz axı özümüzü daha yaxşı sayırıq ki, bizi daha düzgün tərbiyə ediblər. Amma indiki uşaqları görəndə biraz pis oluruq, narahat oluruq ki, görəm bunların gələcəyi necə olacaq? Gələcəklərindən bəlkə narahatıq, amma tərbiyəsindən, gələcəyindən narahat ola bilərik. Övlad elə bir şeydir ki, və bizim qanımızda, canımızda, babamızdan, nənəmizdən, böyüklərimizdən görmüş ki, onlar hər zaman bizim yanımızdadır. Bizdə görürsünüz 45 yaşlı adamı da anası, atası, uşağım deyə çağırır. Bəli. Bu nədir? Bağlılıqdır da, sevgidir, düz deyil. Çox güclü bağlılıq. Yəni, biz də bu sevgini övladımıza veririk və tərbiyə edirik. Biz ona düz olanı göstəririk. İndi o da baxsın, görsün düz nədir, onu seçsin də. Nümunə olmalı. Yəni, düz nədir, onu seçsin. Bəzən mənim sizə göstərdiyim bu stakanı siz bəyənməyə bilərsiniz. Kaş ki, sizin seçiminiz bundan daha gözəl olsun. Bəli. Kaş ki, olsun. Valideyn nə istəyər? Kaş ki, hər şey onların ürəyincə olsun. Onların istədiyi kimi olsun. Amma düz olsun, ləyaqətli olsun, şərəfli olsun. Düşünsün ki, mənim təkcə valideynimin etimadını doğrultmamalıyam. Mən axı həm də bu cəmiyyət üçün faydalı və yararlı olmalıyam. Mənim ətrafım var. Belə. Qadına nəyi bağışlamaq olmaz? Əgər Allah bağışlayırsa, hər şeyi bağışlamaq olar. Qadına nəyi bağışlamaq olmaz? Elə bir şey yox. İnsan bağışlamağı bacarmalıdır. Aha. Əgər biz qarşımızdakı insanı ittiham ediriksə, aha, onu qınayırıqsa, düzdürmü? Biz onu cəmiyyətdən, ətrafdan küstürürük. Bəlkə biz ona
daha yaxşı kömək olur. Yandaş olaq, bəlkə biz onun çevrəsində olaq deyək ki, həyat sənin gördüyün qara rənglərdən ibarət deyil, həyatın daha gözəl rəngləri də var. Bəlkə sən bir başqa istiqamətdən baxasan. Bəli, nə gözəl. Yəni, insanı qınamaqla, bağışlamamaqla hədələmək insanı məhv etməkdir. Bağışlamağı bacarmaq böyüklükdür. İstər qadını, istər kişini, istər övladı, istər dostu, istər tanışı. Amma o ki qaldı qadına, qadın müqəddəsdir. Qadına hər şey bağışlamaq lazımdır. Qadın müqəddəsdir. Bəli. Bütün qadınlar fədakardır və bütün insanlar kimi qadınlar da bağışlamağa haqq edir. Və qadına hər şeyi bağışlamaq olar. Bəzən bağışlamaq ən böyük intiqam olur. Bilirsiniz necədir? Qınayırsan, ağrıyırsan, məsələn, övladından imtina edən qadın görəndə ağrıyırıq, düzdürmü? Amma qadını dinləyirsən, mən jurnalistəm, bilirsiniz ki, mən həm də aktiv jurnalistəm. Yəni, mənim elə problemli insanlarla biz qarşılaşırıq ki, onların həyatına baxandan sonra deyirsən ki, sən demə həyatın belə sürprizlər də varmış, bu da varmış, nə qədər müxtəlif taleyli insanlar var. Necə qınaya bilərsən? Məsələn, biri övladından imtina edir. Mən inanmıram ki, qadının köksü o qədər daş ola ki, onu çox xırda bir səbəbdən imtina etsin. Hətta dərinliyinə varanda görürsən ki, bəlkə də baxa bilmir, bəlkə də baxıb ona normal həyat verə bilməyəcəyi üçün imtina edir. Bəli. Bəlkə də həyatın zorluqları ilə daha qarşı-qarşıyadır. Yəni, onu alamaq üçün o olmaq lazımdır. Yəni, axı biz onun yaşadığını yaşamırıqsa, necə qınaya bilərik? Bəli, necə qınamaq olar? Bəli, bəli. Bilirsiniz, kənardan baxıb insana acımaq olur. Kənardan baxıb insana yardım etmək olur. Amma kənardan mənim yaşadığımı yaşaya bilmərsiniz siz. Ay, sağ olun. Və yaşadığımı yaşamadığınız üçün də qınaya bilmərsiniz. Bəli, bəli. Haqqınız yox. Bəli, çox doğru. Və Sevinç xanım, mətbəxli aranız necədir? Əla. Yaxşı bişirirsiniz, yoxsa yaxşı yiyirsiniz? Yox, yaxşı yiyirəm. Yəni, özüm də yaxşı yiyirəm, çox ona görə əsaslanmaq. Yox, yaxşı yiyirəm, iştahlıyam. Aha. Hətta eləsə, çəkilişdən öncə də söylədim ki, təxminən bir il bundan öncə aha. 20 kilo artıq çəkim vardı, onunla vidalaşmışam. Yəqin ki, yaxşı yiyirəmsiniz onda. Sosial şəbəkələrdən də sizlə dostluq tanıyırıq, həmkar kimi bir-birimizi. Şəkillərimi indi görəcəksiniz və müqayisə edəcəksiniz ki, belədir. Bişirməyi də sevirəm, yeməyi də sevirəm. Vaxtımı mətbəxtə keçirdiyimdən heç vaxt peşman olmuram. Asudə vaxtımı sevə-sevə nəsə hazırlayıram. Hətta inanın Allaha, bəzən heç görürəm ki, heç uşaqlar onu yeməyəcək. Yenə bir, iki, üç qab yenə artıq eləyirəm. Fikirləşirəm ki, yaxşıdırsa, dadlıdırsa çox olsun. Hə, özüm də yeyirəm, amma indi diqqətlə yeyirəm də, daha diqqətlə yeyirəm. Çünki artıq çəkir həm zamanla insana sağlamlığı ilə bağlı problemlər yaşadır. Bəli, bəli. 40 yaşdan sonra ümumiyyətlə çəkini kifayət qədər gözləməlisən. Bəli. Efir və ekran artıq çəkini sevmir. Bəli. Jurnalistika səndən cəldlik tələb edir. Aha. Müxbirlik səndən aktivlik tələb edir. Ona görə də aktiv və sağlam həyat tərzi ilə mətbəxi sevərək bişirirəm. Bəs ailənizdə ən çox söhbət nədən gedir? Hansı mövzuda daha çox danışırsınız, müzakirə edirsiniz? Evdə. Yoldaşınızla, övladlarınızla? Mən uşaqları ancaq danlaya bilərəm ki, yaxşı oxuyun, daha yaxşı oxuyun. Sizin daha çox böyük potensialınız var. İki övladınız var. İki qız övladım var. Biri bu il inşallah ki 11-ci sinifdə təhsil alır. Zərifə Əliyevadına liseyin tələbəsidir. Digəri Ankara Məktəb Liseyin 4-cü sinifində təhsil alır. Qani edirsiniz onların? Çox məktəbində, təhsilində, səviyyəsi ürəyimcə. Məktəbdə hətta sizə bir şey deyim, inandırım sizi ki, o qədər rahatam ki, onların məktəblərindən, o qədər onları əhatə edən müəllimlərdən rahatam ki, elə biləm, onlar, hətta onlar da evindədir. Bilirsiniz ki, mənim işim elədir ki, mən günümün çox saatini işdə keçirirəm. Bəli. Uşaqdan arxayın olmasan, müəllim övlaqdan, ikinci anadır. Həm müəllim ikinci anadır, həm də mən müəllimdən həmişə xahiş edirəm. Deyirəm ki, başqası bəlkə də nəsə deyər ki, siz onun övladını danlayırsınız, amma yanlışı varsa danlayın. Yanlışı varsa düz yol göstərin və yanlışı varsa mənə deyin. Mən övladıma yanlışına görə heç vaxt incitmirəm. Mən övladımın yanlışında da, doğrusunda da yanındayım. Harada düşsə orada yanındayım. Fərqi yoxdur. O mənim övladımdır.
Bəs qızlarınızın gələcəkdə seçdikləri sənə maraqlanmışsınız, yoxsa istiqamət mənim ardınız? Hər iki övladım riyazi biliklərə daha çox meyillidirlər. Humanitardan biraz uzaqdırlar, məndən fərqli olaraq. Mən əksinə, dəqiq elmləri o qədər sevmirəm. Övladlarım sevir. Çünki ataları da elədi. Ümumiyyətlə, belə götürəndə, ata tərəfləri genetik olaraq belədir. Dəqiq elmlərə yəqin ki, gedəcəklər inşallah. Özləri müəyyənləşdirəcək, qarışmıram. Hələ müəyyənləşdirməyiblər sizcə? Böyük qızım müəyyənləşdirib, ikinci qrupa imtihan verəcək inşallah. Kiçik də, axı hələ kiçikdir Nina xanım. İndi 9 yaşı var, 10 yaşının içərisindədir. Hələlik ki, mən ana həkim olacam, sən qocalanda qoymayacam ağrıyasan deyib, belə bir arzu, arzu ilə oxuyur. Bu da sizin ürəyə verəcəkdir, çünki siz də həkim olmaq istəyirsiniz. Mən də hərdən deyirəm ki, olsun da, bəlkə də mən anamın arzularının ardınca getdim. Bəlkə ailin də mənim arzularımın ardınca gedir. Bilirsiniz, həkim olmaq istəmişsiniz. Hamısı bilir, ikisi də bilir. Hamı bilir. Bütün dostlar, bütün doğmalar, qohumlar bilir ki, mən həkim olmaq istəmişim. Həyatınızın qəhrəmanı ola bilmirsiniz? Qəhrəman bütün çətinliklərin ni arxada qoyan insandır. Mən hələ çətinliklərimi arxada qoymamışam. Yəni, həyat nə qədər varsa çətinlik var. Mübarizsənsə qəhrəmansın. Mübarizəm. Qəhrəman deyiləm. Bəzi vəziyyətlər olur ki, siz o vəziyyətdən çox gözəl çıxırsınız və mən həyatımın qəhrəmanı ola bilərəm, olmaq yolundayam və olacam. Bax, bunları düşünürsünüz. Yəni, belə deyək də, düz bilirsiniz ki, mübariz insansınız, amma elə bir vəziyyət olur ki, insan inanmır ki, o vəziyyətdən çıxar. Məsələn, məndə elə şeylər daha çox olur. Mən düşünürəm ki... Sözləmədiyiniz anları belə. Düşünürəm ki, yəni mən bu vəziyyətdən çıxa bilərəm. Və çıxırsınız. Bəzən Allah yol açır, bəzən görürsünüz, həyata heç nə təsadüfən olmur ki. Hətta biz belə sizlə təsadüfən qarşılaşmamışıq. Bəli. Əgər qarşılaşmışıqsa, deməli zərurət varmış. Bəli. Hələ ki, özümü qəhrəman adlandırmıram. Bəs Sevinç xanım, daha çox müşahidəçisiniz, yoxsa mütaliə edən? Hər ikisindənəm. Amma məncə, əvvələr mütaliəni çox sevmişsiniz, sevirəm, indi artıq müşahidə. Kitabı çox sevirəm, yaxşı filmləri izləməyi sevirəm vaxtım olanda. Sağlamlıqla bağlı verilişləri izləməyi sevirəm. Müşahidə də həyat səni nə göstərirsən, müşahidə edirsən. Zatən bəzən öz həyatını yaşayırsan, bəzən baxırsan digərlərinə və şükür edirsən ki, nə yaxşı ki, sən belə yaşayırsan. Mən çox təşəkkür edirəm valideynlərimə ki, məni belə böyüdüblər. Mən çox təşəkkür edirəm mənə etimad göstərən dostlarıma ki, mənə həmişə etibar eləyiblər. Nə qədər ki, mənə etimad var, nə qədər ki, mənə etibar var, nə qədər ki, mənə sevgi var, mən bundan da yaxşı olacaq. Mən onu bilirəm. Və bilirəm ki, sevgi dolu adamam. Mən bugün ola bilər ki, bu geyimdə ola bilərəm, sabah bir başqasında. Geyimə tələbatım bütün xanımlar kimi, bilirsiniz də, daha ciddidir. Amma mən, əgər məni insan özündən uzaqlaşdırmışsa, mən yarımçıq adam deyiləm. Onu qoyub uzaqlaşmadım. Yarı yolda heç kimi qoymamışam. Gedən özü gedir. İstəyirsə getsin, gedəni saxlamazlar ki. Yəni, heç kimi yarı yolda bıraxmırsınız. Qətiyyən, çalışma. Onlar lazım olan yerdə düşürlər. Lazım olan yerdə düşürlər. Və belə lazımdırsa, beləsi daha məsləhətdir deyib, mən sizsiz də başardım deyərək daha irəli gedirəm. Bayaq siz dediniz, həyat prinsipim yaxşılıq edə bilmirəm, seçə onu sizə pislik deyib. Bəli. Bu sizin həyat şüarınızdır. Bəli. Və hər zaman da bu şüar olaraq qalacaq. Tamamilə doğrusu. Belə qalacaq. Bəzən yaxşılıq etmək iqtidarında ola bilmirəm. Maddi, bəzən mənəvi gücüm çatmaya bilir. Amma qəlbimdən ki, keçir onu etmək. Gördünüz, mən bayaq istəyirdim ki, mən o ürəyi sevirəm. Bəli. Onda mən çalışıram ki, çəkilim bəlkə mən olmayacam, ona başqası yardım edəcək. Mən edə bilmirəmsə, heç ziyan da verməyim, heç yolunun üstündə görünməyim. Bəlkə beləsi daha yaxşı olacaq. Çox doğru. Və mən arzulayıram ki, siz hər zaman ürəyinizi, özünüzü, cizgilərinizi sevəsiniz. Çox sağ olun, var olun. Və hər zaman belə cəsarətli olasınız. İnsanı cəsarətindən gözəl heç nə ola bilmək. Məncə də. Hər şeyi cəsarətin sayəsində əldə edir və dilləri şans məsələsi.
Şans bir yerə qədərdir, amma cəsarət hər zaman insan özündədir. Mən cəsarətsiz insanları sıramda saxlamıram. Mən necə cəsarətsiz, onlar da cəsarət cəsarətsiz insanlar mənim dostum ola bilməz. Mən heç kim üçün sonuncu xatırlanacaq adam heç vaxt olmamışam. Ya mən elə gün başlayanda xatırlanmalıyam, ya heç xatırlanmamalıyam. Mən orta deyiləm, maksimalistəm. Ya varam, ya yoxam. Ya mən olduğum kimi sev və qəbul et. Ya da lazım. Ya da ki, dayanacaqda inə bilərsən. Bir şey keçdi ağlımdan, o qatar gedəndə metroda dedilər növbəti stansiya. Növbəti stansiya xoşbəxtlik. Mənim olmadığım yerə. Sevinç xanım, hər zaman var olasınız. Çox sağ olun. Hər zaman həyatınızın ön planında olasınız. Hər zaman və üzünüzdən, mən deyirəm xanım qonaqlarıma, üzünüzdə qırış gülüşdən düşsün, sevincdən düşsün. İnşallah. Bütün... Və hər zaman adınızın haqqını ödəyəsiniz. Amin, inşallah. Mən bunu bütün xanımlara, bütün analara, bütün... Ana olmaq arzusunda olan qızların hamısına, gənclərə, öz övladlarıma xoşbəxtlik diləyirəm. Sizə və yaradıcı heyətinizə təşəkkür edirəm diqqətiniz üçün. Bilirəm ki, bir verilişin hazırlanmasında onlarla insanın əməyi var. Əməyi keçən bütün dostlara təşəkkür edirəm. Çox sağ olun və mən istərdim ki, siz sonda Azərbaycan xanımlarının ürək sözlərinizi deyəsiniz. Ürək sözüm? Bəli. Sevin, sevilin, möhkəm olun. Elə ən doğrusu. Mən də sizə təşəkkür edirəm. Sağ çox sağ olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Sağ olun. Çəkilişdə göstərdiyi köməyə görə şəhərimizin öndə olan restoranlardan biri La Villa-ya öz təşəkkürümü bildirmək istəyirəm. Artıq bu məkan bizə doğmadır. Bir neçə dəfə burada çəkiliş etmişik və hər dəfə də bizi gözəl qarşılayıblar. Gülərüz personal, dadlı təamlar və müsbət auralı bir restorandır. Ona görə də gözəl istirahət etmək istəyirsə, bura təşrif buyura bilərsiniz. Sonda isə onu demək istəyirəm ki, əziz xanımlar, çalışın ki, həyatınızın ön planda olasınız, arxa planda yox. Gələn həftə görüşmək ümidi ilə sağ olun.